ağacların kütləvi kəsilməsi faktları kəndin girəcəyində olan iki qədim və kənddən biraz aralda yerləşən qəbristanlıqda qeydə alınıb. Hər üç qəbristanlıq tarixi hesab edilir, çünki 200-300 il əvvəl salınıb. Hazırda sözü gedən qəbristanlıqlarda dəfin aparılmır. Son illərə qədər kifayət qədər sıx ağacların olduğu qəbristanlıq əraziləri hazırda kəsilmiş ağac qalıqları ilə doludu. Ağacların məhv edilməsi kənd sakinlərini çox məyus edib. Bu ağaclar baxın görünür bu yerdəki ağaclardır. Görürsən ki burada səs gəlir. Ya görürsən ki ağaclar kəsilib. Burada kimsə insan yatsa sən bu adam ağac qırırsan, kimisə qəbrin üstünü taftayıb qırırsan bunu. İlkin araşdırmalarla müəyyən edilib ki, qəbristanlıqlarda 18-i iri gövdəli olmaqla 60-a yaxın ağac kəsilib. Muxas kənd bələdiyyəsinin sədri Ramiz Məmmədov ağacların kəsilməsi faktını təsdiqlədi. Bildirdi ki, ağacların qanunsuz kəsilməsi ilə bağlı hüquq mühafizə orqanlarına məlumat verilib. Faktla bağlı əraziyə baxış keçirilib və təbiətə vurulan maddi ziyanın məbləğinin hesablanması məqsədi ilə müvafiq ekspertiza təyin edilib. Məlum olub ki, ağacları iki kənd sakini kəsib. Şəxslər də tanınmışdır və onlar haqqında lazımi aidiyyəti orqanlara məlumat vermişdir. Bir şey qeyd etmək istəyirəm ki, bu hər iki ailənin nümayəndəsi imkan sahiblərdir. Biz bunlara bələdiyyə tərəfindən yardımlar ayırmışıq. Çox təəssüflər olsun ki, ailə üzvləri bu münasibətdən sui-istifadə edib və belə hərəkətə yol veriblər. Faktla bağlı araşdırmalar davam etdirilir. Hacı Ömər İsayev, Sadət Ayazqızı, Zümrüd İbrahimova, ATV Xəbər, Oğuz.